Azərbaycan ordusu Kəlbəcərə yerləşəndən sonra Göyçə mahallının Daşkənd qəsəbəsində yaşayan ermənilərin yuxusuna haram qatılıb. Erməni sakinlər onsuz da olmayan güzaranlarının daha da iflic olduğunu qeyd edirlər. Sonuncu döyüşlər zamanı bu kəndi bir çox insan tərk edib. Əlbəttə qorxu var. Onlar istədiyi zaman irəliləyə bilərlər. Amma kəndimiz üçün döyüşəcəyik. Hazırda oğlum postadır. Biz sərhəd bölgəsindəyik. Aydındır ki, bura həmişə atəş altında ola bilər. Olub və olacaq da. Türklər olan yerdə rahatlıq olmaz. Nə qədər ki, türklər buradadır, bizə rahatlıq olmayacaq. Ara sıra atışmalar olur. Biz buna öyrəşmişik. Havalar da soyuqdur. Soyuq havalarda nəsə olsa, bilmirik nə edəcəyik. Heç kim bizə təminat vermir ki, bura təhlükəsizdir. Sonuncu döyüşlər kabusu idi. Topların səsindən yer göy titrəyirdi. Hara atıldığını görmürdük, amma səsləri gəlirdi. Burada yaşayan uşaqlar artıq çöldə oynamağa və dərsə getməyə qorxduqlarını bildirirlər. Kəndin əsas dolanışıq yeri olan kənd təsərrüfatı isə məhv olmaq üzrədir. Otlaqlarımız qalıb Kəlbəcərdə. Bura yaxın yerlərə isə getməyi risk etmirik. Birdən gedərik, türklər əlimizdə olanı da gəlib bizdən alarlar və bizi əsir götürə bilərlər. Sonra nə edərik? Kənddən gedənlər çoxdur, yoxsa az sualına isə hamı eyni cavabı verir. Kimin imkanı varsa gedir. Kənddən gedən yox idi, amma döyüşlər vaxtı demək olar ki, hamı getdi. İndi qaydanlar azdır. Kimin imkanı varsa qalır İrəvanda. Bura artıq yaşamalı yer deyil.